Beş o qeyd edib ki, iclasın nazirlər səviyyəsində baş tutacağı ehtimal olunur. Onun sözlərinə görə, iclasda bir sıra ölkələrin xarici işlər nazirləri iştirak edəcək. Lakin toplantıda hansı ölkələrin nümayəndələrinin iştirak edəcəyi hələ ki açıqlanmır. Bu arada Amerikanın Sakit Okeanda yerləşən Havay əyalətində soyuq müharibədən sonra ilk dəfə atom hücumu haqqında xəbərdarlıq sistemi sınaqdan keçirilib. Bu barədə ABC telekanalı məlumat verib. Yerli hökumətin hesablamalarına əsasən, Şimali Koreyadan hava istiqamətində raket buraxıldığı təqdirdə ada sakinlərinin sığınacaqlara çatmaq üçün 20 dəqiqəyə dək vaxtları olacaq. Havay son 25 ildə atom hücumu haqqında xəbərdarlıq sistemini sınaqdan keçirən ilk ştatdır. Qeyd edək ki, Havay adalarında Sakit Okean komandanlığının əsas bazası daxil olmaqla Amerikanın çox sayda hərbi obyektləri yerləşir.